Qarabağ və Şərqi Zəngəzurun turizm potensialının dünyaya tanıdılması istiqamətində maariflendirici işlərə, bölgənin turizm imkanlarının araşdırılmasına başlanılıb. Artıq işğaldan azad edilən ərazilərin turizm resurslarının təhlili və turizm potensialının mövcud vəziyyətinin qiymətləndirilməsi üçün təkliflər sorğusu elan edilib. Qarabağda turizmin inkişafı bu bölgənin iqtisadi baxımından tez bir zamanda dirçəlməsinə müsbət təsir göstərəcək. Artıq bölgənin turizm resurslarının təhlili və turizm potensialının mövcud vəziyyətinin qiymətləndirilməsi üçün təkliflər sorğusu da elan edilib. Bu sahədə artıq öz sözünü demiş və müəyyən peşəkarlığa sahib olan şirkətlərin proseslər bulunmasını üzərində işləyirik. Məqsədimiz müasir standartlarda turizm resurslarının Azərbaycan yerli bazarına, eyni ilə də xarici bazarlara uyğun olaraq qiymətləndirilməsi və gələcəkdə burada yaradılacaq turizm məhsulları, turizm infrastrukturuna müəyyən bir istiqamət verilməsidir. Məsələn, götürsək Kəlbəcərin İsti Su qəsəbəsi. Sözsüz ki, burada sovet vaxtında müəyyən turizm kompleksləri olub, infrastruktur olub. Həmin infrastrukturun bərpası üçün bugün daha müasir və daha müasir yanaşma tətbiq etmək lazımdır. Qarabağ və Şərqi Zəngəzurun turizm imkanlarından tam istifadə burada təhlükəsizliyin təminatı, əhalinin qayıdışı və infrastrukturun yaradılmasından sonra mümkün olacaq. Əgər bir turizm destinasiyasına getmək rahatdırsa, təhlükəsizdirsə, orada qalmaq xərcləri o qədər çox deyilsə, yerüstü və hava nəqliyyatı vasitəsini daha rahat çatmaq olursa və bu turizm paketlərində əsas xərcləri yaradan sahədir, yəni nəqliyyat xərcləri. Bir yerdə qalma yeri, məsələn, 10 yox yüzlərlədirsə, eyni zamanda istifadə olunan ictimai yaşayış obyektlərinin sayı çoxdursa, burada rəqabət də öz sözünü deyir və turistlərin müştəri nöqteyi nəzərinə seçmə imkanları da daha geniş olur. Turizm resurslarının tədqiqi və qiymətləndirilməsi ərazilərə uyğun aparılacaq. Kəlbəcərdə daha çox qış turizmi əlverişlidir. Buranın reliefi, dağlıq olması, yaşıllığı, meşəliyi tam olaraq qış turizmi cavab verir və ümid edirik ki, gələcəkdə Xizəy turizmi, məsələn, qış turizmi orada bu istiqamətdə işlər görüləcək. Qarabağ bölgəsi də turizm potensialı nə qədər geniş olacaqsa, nə qədər güclü olacaqsa, o qədər də turistlərimiz artacaq. Bu iş yerləri deməkdir, valyutanın axını deməkdir. Qarabağ və Şərqi Zəngəzur təbiəti, flora və faunası, mətbəxi, tarixi, mədəni, dini abidələri ilə daim turistləri özünə cəlb edib. Uzun illər düşmən işğalında qaldıqdan sonra azad edilən torpaqlarımızı indi hər kəs ziyarət etmək arzusundadır. Paytaxt sakinləri arasında kiçik sorğu apararaq işğaldan azad olunan hansı ərazini ilk görməyi istədiklərini soruşdu. Dağdan da olmaq istəyirəm, amma Qarabağa ayırmaq olmaz. Yəni hər yerində olmaq istəyir adam. Yəni neçə il, 30 ildən artıqdır görmürük həmin torpaqları. Doğma yurdumuzdur da, yəni ki, onun harasında olur olsun, yəni hər bir qarşına qurban olaram. Mən çox istəyirəm orada olam. Çox görmək istəyirəm və dediklərinin qat-qat artığın gözəl olduğunu bilirəm oranın. Dünyanın hansı bölgəsinə getsəm, harada getsəm elə bir yer görə bilmərəm də mən. Elə düşünürəm və ən çox görmək istədiyim yer Şuşadır. Qarabağın havası, suyu hər bir çox qiymətlidir. Ona görə də inşallah o gün olar, yaxınlarda tezlikdə biz də gedərik rayonumuza. Yaşlısından gəncinə qədər hər birimiz bir gün torpaqlarımızın işğaldan azad olunacağına inandığımız kimi tezliklə Qarabağa turistik səfərlər edəcəyimizə də inanırıq. Samir Oruç, Elçin Tağıyev, Xəbərlər.